Salam, kanalıma hoş geldiniz. Değerli izleyicilerim, ben bugün Türk mətbəxindən kokoslu burma paxlava hazırlayıram. Bunun reseptini sizinle paylaşmak istedim. İnanın, çok lezzetli, çok güzel bir şirniyattır. Eğer sizin için maraqlıdırsa, benimle kalın. Qabıma bir adet yumurta əlavə edirəm, karıştırıram, bir çimdik duz əlavə edirəm, bir stekan süd əlavə edirəm, biraz karıştırıram, iki xörək kaşığı qatıq əlavə edirəm, bir armudu stekan bitki yağı əlavə edib bunları birlikdə karıştırıram. Bir xörək kaşığı qaymaq əlavə edirəm. İki xörək kaşığı alma sirkəsi əlavə edirəm. Bir çay kaşığı kabartma tozu əlavə edirəm. Ve en sonda unu yavaş yavaş əlavə edib karıştırıram. Sonra elimle ununu əlavə edib xəmir yoğurdum. Çok yumuşak, elə yapışmayan bir xəmir alındı. Xəmiri yoğurduğum qaba koyup üzerine salafan kloq çekip dincelmeye koyuram. Xəmirim 30 dakika dinceldikten sonra xəmiri kündeləyirəm. Kündelerin üzerine dəsmal sərirəm ki qurumasın. Kündeler biraz dincələnə qədər mən şərbətimi hazırlayıram. Şərbət qaynadıqda bir dilim limonun suyunu şerbetin içerisine sıxıram. İndi kündəmi yaymağa başlayıram. Nəzərinizə çatdırım ki, kündələri un ilə yaymaq olmaz. Yalnız nişasta ilə yaymaq lazımdır. Çünki şerbetini əlavə etdikdə xəmirləşir şirniyyatımız. Bolluca nişasta səpib bu cür yayırıq. Nazik yaydıqdan sonra ortadan ikiyə bölüb hər iki tərəfə kokos səpirəm. Siz içliyini başka ləpələrle əvəz edə bilərsiniz. Qoz, fındıq, badam vs. əvəz edə bilərsiniz. Kokosu səpdikdən sonra bu cür oxlova dolayıb hər iki tərəfdən ortaya doğru sıxıram və oxlovu çıxardıram. Bu cür. Qırış-qırış alınır gördüyünüz kimi və bir-bir yağlanmadan istədiyiniz listin içərisinə yığa bilərsiniz. 100 qram kərə yağı, 1 stəkan bitki yağını birlikdə qaynadıram. Qabı bütün dolduqdan sonra doğrayıram. İstədiyiniz kimi doğraya bilərsiniz. Mən 4 hissəyə böldüm. Sonra yağdan qaşıqla üzərinə gəzdirirəm. Hər tərəfə eyni halda yağ gəzdirirəm.
Yağladıktan sonra 170-175 dereceli sobada, isidilmiş sobada pişməyə qoydum. 6 üzü qızarana qədər pişirdim. Burma paxlavam pişdikdən sonra şərbətini qaynar-qaynar üzərinə əlavə edirəm. Budur. Şərbəti artıq canına çəkmiş. İnanın, çox ləzzətli bir şirniyyatdır. Əgər bəyəndinizsə, mənə dəstək olun. Like atmağı, abunə olmağı unutmayın. Yeni-yeni videolarda görüşənə qədər.